kədəri dalğa dalğa doldusa da ürəyə, lakin nə saç yolaraq verdi əsən küləyə, nə ki bələkdi ana, ürəyində ağlayıb gülmək öyrətdi ona, dözərək qapanın da dərdinə, bəlasına, öz boğazından kəsib yedirdi babasına. Bir oğul böyütdü ki, gür çatma qaş gənsinə, bir oğul böyütdü ki, oğul deyirəm sənə, atlını atdan salıb küləklərlə ötüşür, baxşından qızların ürəyinə od düşür. Bir oğul böyütdü ki, oğul məktəb bitirdi, oğul instituta qızıl medalla girdi. Ana fikirləşdi ki, gör neçə aya getdi, ana yuxularında tez-tez bacıya getdi. Ana məktub yazdı ki, yanıltma cümanını, pul nədir, pul dedirsən, göndərərəm canımı. Nə zaman ki, oğlunun getdiyi 4 il oldu, məktubları kəsildi, gəlmədi, tətil oldu. Ananın fikir oldu, ananın əsli dizi, ana müqəssir etdi tramvayı, dənizi. O yenə dözdü durdu, oyulmadı saçını, səslədi qonşuları Əsmət, səs bacını. Yenə də azalmadı ürəkdən bala dərdi, onlar oğul vermədi, onlar təsəlli verdi. Məktub məktub dalınca axdı Bakıya axdı, ana da məktubların dalınca baxdı, baxdı. Məktublarsa Bakını dolandı, gəzdi, gəldi, məktublar əziyüzü, məktublar bezdi, gəldi. Ana yenə də baxdı gah dolama yollara, gah da oğul boynuna, həsrət qalan yollara. Ana oğul böyük, gür çatma qaş gənsinə, ana oğul böyütdü, özgəyə qismət oldu. Ana fikirləşdi ki, mən nə eləmişəm sənə, bu nə oğulluq oldu, bu nə məhəbbət oldu. Oğul böyütdümü o, üzmə dodan bir qıza, oğul böyütdümü o, min işbəyə, min naza. Ana bilsəydi əgər, böyütməzdi oğlunu, yox bunu yandım dedim, bir də atmazdı onu. Bir gözəl, bir sevimli oğul böyütdü ana, ürəyində ağlayıb gülmək öyrətdi ona. Oğul nədir etdiyin, bəs bu haqq sayısın, qaytar onun ömrünə, neçə gecə, neçə gün, qaytar onun saçının qaralığını geri, qaytar o dilindəki şirin, şirin sözləri, qaytar o sözü, o söhbəti, gülüşü anan verir. Ana dodaqlarına, bala dodaqlarına, indi ondan gen gəzər oğla yadlarına, yerişi anan verir. Qaytarsan o sözləri, sözsüz birlər olarsan, qaytarsan o yerişi yerindəcə qalarsan, qaytarsan o gülüşü hırıldamazsan daha, qaytar, qaytar onları, qaytar qoyma sabaha. Sən ki dərd verdin oğul, sənə gülüş verənə, oğul demərəm sənə, deyirəm ki o boyu buxunu qaytar geri, deyirəm ki barını yoxunu qaytar geri, qaytar onun borcunu, gülüşünü, adını, sözünü qaytar geri, qaytar onun borcunu, o borc sənin özün, sən özünü qaytar geri. Əli Fərin. Bayramı idi qadınların, yerdən, göydən yağırdınur. Anaların üz gözündən oxunurdu, fərəh qurur. Qadınları hamı o gün tələsirdi təbrik üçün. Ata aldı təzə çətir, böyük oğlu sizə gətir. Ortancılı kitab aldı, lap kiçiksən fikrə daldı. Ürəyindən sevir çəvəz, bilməyirdi nə etsin bəz, keçirirdi çox heyecan, irəliyə gəldi bu an. Gündəliyi atıb birdən, geyimsindir mehman sən, anasının quzub qəfil, çörpə quş deyək, öpdü dindir. Anamın bir arzusunu mən yerinə yetirmişəm bu gün onun bayramına, çoxluca 5 gətirmişəm. Baxışlarda duyuldu yaz, belə ömrün günü solmaz, ana dedi. Sağ ol, əhsən, mənə də çox istəyirsən.